Bu günleri Farslar çıkıp değiller ki, değiller özleri de. Ay bu Ermeni ile kohum akrabaymışlar, nem neymişler. Ben bilmedim ki bu Ümmergarayı İslam deyilen, bu İslam Yok deyilen ya, onu da hükümet bağlıyor, o da pardon başka. bu Hristiyanlardan kohum akrabı oldu. Yok. Onu ile Hamene'yi düz değil. Korkurlar. Korkurlar neden? Defelerle söyleyip de eğer Karabağ'da galibiyet Azerbaycan'la olsa şu olacak. Onda biz Tebriz'de demek ki savaşmalıyız. Necə ki bu günleri bakın görün bu saatler içinde Tebriz'de kim eli silahlı çıkıp değil silahlı çıkıp sen tüfenge gülleye el atıp san günahsız insanlarımızı ne deyir ki Karabağ bizim de bizim olacak. Gəncədə, Bərdədə, Tərtərdə çocukları kırma. Bu silah hardan gelip gedir? Ənzəlidən belə Rusun silahı ve senin elinle, Tehran rejimin eliyle gelip gedir. Sen hele vatandaşını korumaqdan acizsən. 50'den artık kombara düşüb de demek ki Azerbaycan'ın güneyine. Ve niye sesin çıkmır? Bunu kim atıp? Ermeni atır bunu. Ve sen Azerbaycan'ın galibiyetinden narazısan. Bunu ve korkursan. Güney Azerbaycan'da mühteşem bir milli hərəkat var. Bu milli hərəkat gedir demek ki öz o istəklərinə nail ola. İran adlanan yer niyə gizlin deyək? İran adlanan yer partlamaqdadır. Değerli izleyiciler, yeniden yayınlarımız devam edir. İndi ise görürük ki, Kuzey Azerbaycanımızda da farklı şahsiyetler demek olar ki, buradaki Cənubi Azerbaycan'daki olan etirazlara destek veriyor. Özellikle Ali Kerimli AXCP partiyasından görürük ki, Azerbaycan Türk hərəkatından ve oradaki Təbriz'deki olan etirazlardan öz sosial media hesabından teşekkür etmiştir. Diğer şahsiyetler de getdikçe teşekkürlerini edirlər. Bu bizim gücümüzdür. Yani ne kadar sahada olsak fark etmir. Xiyabanda olsak, akademiyada olsak, üniversitede olsak ve hatta diğer platformlarda bizim bizden vazgeçmeyecekler. Biz öz varlığımızı her türlü sahədə ispat etməyə məcburu, necə ki, xalqımız buna öz mührünü və imzasını basır. İndi isə dəyərli, hürmətli Əjdər bəy Tağızadə ilə bərabər olacaq. Əjdər bəy Tağızadə, CADDP başkanı telefon xattında, bəli, yox, Skype xattında bizə bağlanıblar. Əjdər bəy, çox xoş gördük, çox xoş gəlmişsiniz proqramımıza. Rıza Bey, sizi de hoş bulduk. Teşekkür ederim, minnettarım. Çok sağ ol. Əjdər Bey, siz zannedirəm ki, indi isə də Bakıdasınız və həm oradakı cəbhədəki gedən gedişatı və diplomatik savaşı da izləyirsiniz. Bilirsiniz ki, ateşkəsdən sonra yenə erməni quldur
qüvvələri, atəşkəsi pozdular və Azərbaycan ordusu yenə də əksi hücumda onlara gərəkən cavabı verdi. Şad xəbərlər gözləyirik, əminəm ki, yəni gözümüz Twitterdə və baxırıq ki, Prezident ən yaxın zamanda o şad xəbərləri bizə çatdırsın. Eyni halda Cənubi Azərbaycanın fərqli şəhərlərində siyasi fəalların çağırışı doğrultusunda Təbrizdə, Tehranda, Qəzvin, Zəncan, Rəşt, Urumiyə, Ərdəbil, Qoşaçay və digər şəhərlərdə aksiyalar devam edir. İndiqcə hava qaraldıqdan sonra daha şiddətli şəkildə aksiyalar devam edəcək. Bunu da deməliyim ki, Xudafərin körpüsünün azad olunması, özəlliklə orada Cəbrail rayonuna bağlı Sultanlı kəndi, bunlar hamısı bir nəvi daha möhkəm və daha yüksək bir həyəcan xalqımızda yaratmışdı ki, bugün onları nümayiş etdirirlər. Amma yenə də polis, çevik qüvvətləri və istihbarat gücləri çalışırlar ki, Təbriz və özəlliklə Tehranda buna nümayənət etsinlər. Sizdən sormaq istəyirəm, Əjdər bəy, 75 min erməni nüfusu İranda vardı və onların deyişlərinə görə 76 şəhid veriblər. Halbuki Heris'in bəzi kətlərinə getdiyimiz zaman 100 şəhid var bir kətdə. Yəni bu qədər erməni toplumu ki, həm azınlıqdır, bunlara bu qədər haqq qazandırırlar və onların aksiyalarına, onların piketlərinə icazə verən bir müsəlman hakimiyyət niyə bu cür Cənubi Azərbaycan və Türk faktoru ortaya gəldiyi zaman bu qədər başdan olur, saçbaş vəziyyətə düşür, əsəbləşir. Siz necə düşünürsünüz? Rıza bəy, çox təşəkkür edirəm. Birinci növbədə əziz millətimizi, Azərbaycan türlərini və Azərbaycanları, bütün Azərbaycanları dövlət müstəqilliyimizin mübarək günü ilə bağlı təbrik edirəm. Və bu günləri bizim əskərin Xudafərin körpüsündən Cənab Ali Başkomandir Prezidentə o raportunu dünya izlədi. Azərbaycanlılar da, yəni Xudafərin körpüsündə Azərbaycan bayrağı dalğalandı. Bunu Güney, Quzey hamı gördü və dünyada da olan Azərbaycanlılar da bizim də bu sevincimizdir, baş ucalığımızdır. Və demək olar ki, sərhəd boyu insanlarımız hər iki tərəfdə bu məsələni gördülər. O birisi tərəfdən savaş məsələsinə gəldikcə, ermənilər demək ki, hər zaman bu cür şarlatanlığa əl atırlar. Bir yandan füzə fırladırlar, bomba atırlar, muşək atırlar, adam öldürürlər, çocuq öldürürlər, şəhərləri vururlar ki, panik yaratsınlar. Bu köhnə metodlarıdır. O birisi tərəfdən də Cənab Prezident demişkən daban yalayırlar, düşürlər dünyaya hay-küy salırlar ki, bəli, gəlin bizi türklərin əlindən qutarın. Ama biri də bunlardan soruşmayın. Mən bilmirəm ki, bu dünyanın qafası itibdi. Ya nə olub soruşmur ki, dəfələrlə Cənab Prezident də söyləyib. Axı siz bu Azərbaycan topraqlarında nə ölürsünüz? Bu Qarabağ kimin toprağıdır? Ki gəlib deyirsən türklərin əlindən bizi alın. İtil get də qutar da. Və yəni məsələ buradadır ki, indi bunlar illərdən sonra gördülər ki, Türk bu əhanəti götürməz, Azərbaycan dövləti bu əhanəti götürməyəcək, qəbul etməyəcək. Qarabağ nə sənə verilməz ki, heç Türk topraqlarından, Azərbaycan topraqlarından sənə bir qarış verilməz, verilməyəcək də. Və biz hər anda ki, bir söhbət gəlir, ay humanisti bir atəşkəs filan, biri də insanlarımız yəsə qatılırlar və bəlkə də bilmirlər ki, bu masa arxasında bəzi söhbətlər, bəli, atəşkəs istəyirsən, bu da atəşkəs. Ged onda, öl otu yerində və söndür bu top taraqqanı, yığışdır, apar. O böyüklərinə, sənin təsbəni çəkənlərə, noxtanı çəkənlərə də söylə ki, day bacara bilmirəm, eləyə bilmirəm. Amma yalandan fitnə yaradıb dünyanın gözünə, əlbəttə xristiyan dünyasının gözünə, gah deyirsən İslam, xristiyan davasıdır, gah söyləyirsən amandı türklər gəldilər. İndi sən bu türk dünyasının ortasında bir dənə yarım simdi də deyirsən, türk dünyasının ortasında. Və nə istəyirsən? Və bizim də o keçən dəfələr kimin deyir, səni silahlandırıb zəncirini açmışdılar 90-ların başında, 100 ildir səni tərbiyə etmişdilər bu işə görə. Amma yanlış yaptılar. Yəni demək ki, Rusiyada, başqa dövlətlərdə səhv etdilər.
Bir tərəfdən Əjdər silahlı bəy, kameranız düzənliklər, söndü. O birisi tərəfdən demək ki, Əjdər bəy. Demək ki, o birisi tərəfdən gəlirlər erməni zəncirini asırlar. Yəni zaman zaman etniş qrupları küçürdülər bu türkün üstünə. Və fars şavinistləri daha belə. Əlbəttə bu da dərs olmalıdır başqalarına da. Buna görə də bu günləri farslar çıxıb deyirlər ki, deyirlər özləri də. Ay bu erməni ilə qohum ağrabaymışlar, nəmnəymişlər. Mən bilmədim ki, bu Ümmərqəray İslam deyilən, bu İslam deyilən hükumət, pardon bu xristiyanlarla qohum ağrabı oldu? Yox. Onu elə Xamenei düz deyir. Qorxurlar. Qorxurlar nədən? Dəfələrlə söyləyib. Deyir, əgər Qarabağda qalibiyyət Azərbaycanla olsa ki, olacaq, onda biz Təbrizdə demək ki, savaşmalıyıq. Necə ki, bu günləri, baxın görün, bu saatlar içində Təbrizdə kim əli silahlı çıxıb, deyir, silahlı çıxıb, sən tüfəngə gülləyə əl atıbsan günahsız insanlarımızı. Nə deyir ki, Qarabağ bizimdir, bizim olacaq. Gəncədə, Bərdədə, Tərtərdə cocuqları qırma. Bu silah hardan gəlib gedir? Ənzəlidən belə Rusun silahı və sənin əlinlə, Tehran rejimin əliylə gəlib gedir. Sən hələ vətəndaşını qorumaqdan acizsən. 50-dən artıq xombara düşüb demək ki, Azərbaycanın güneyinə. Və niyə səsin çıxmır? Bunu kim atıb? Erməni atır bunu. Və sən Azərbaycanın qalibiyyətindən narazısan. Və qorxursan. Güney Azərbaycanda möhtəşəm bir milli hərəkat var. Bu milli hərəkat gedir, demək ki, öz o istəklərinə nail ola. İran adlanan yer niyə gizlin deyək? İran adlanan yer partlamaqdadır. Xalqlar da, millətlər də day təmkin etmirlər bu şavinizmə, işğala və faşizmə. Din adına olmasın, nə adına olsun, sən bu Azərbaycandan çıxmalısan. Sən də, erməni də, əlinin kuklaları da bu topraqlardan çıxmalısınız. Yoxsa bu günləri mənim insanımı Təbrizdə, Ərdəbildə, Zəncanda, Miyanada, Qəzvində, Tehranda, Əraqda, Meşkində vırmaqla və siz bilirsiniz bəy, bu son günlərdə dünən gecə və dünən nə qədər Azərbaycanı tutublar, xanımlar və bəyləri Tehranda, Təbrizdə və başqa Urmiyyədə şəhərlərimizdə elam olunmamış bir savaş gedir. Erməni sizdən hayalıdır, heç olmasa bu erməni günün gün ortacağı gəlir, soxulur, onu itəliyə etiləcədir, soxurlar toğusa, ölümə verirlər. Amma sən hayasızcasına din deyirsən, İslam deyirsən, Şiyə deyirsən, ay sənin dəysin başına. Bir yandan da gəlib demək ki, axı nə cür döyləsən sən ki deyirsən, öz vətəndaşını qırırsan sən, nə var ki gələcəkdən qorxursan, sən kiminə savaşırsan, və deyirin Amerika ilə savaşırsan sən, İsrail ilə savaşırsan sən, və day demək ki sən, Türk'ünə, Azərbaycanla savaşırsan sən. Bundan qorxursan sən. Və Azərbaycan ordusu qalib gələcək. Heç olmasa, Azərbaycan prezidentinin bir çıxışlarına, danışıqlarına, tweetlərinə bir baxın. Hədəf Xankəndidir. Və bu günləri var olan xəbərlərə baxın. Azərbaycan əskəri Şuşanın kərarındadır. Xankəndiyə yaxındır. Şuşaya çıxdı, getdi. Zəngilan Qubadlı qutarıb bunların işi və demək ki Kəlbəcərin də işi bitibdi və demək ki bu günləri bəllidir Azərbaycan hansı gücünə bu millətin iradəsidir bu millətin ordusunun və rəhbərliyinin iradəsidir və Azərbaycanın güneyində bu millət Azərbaycanın türkü Azərbaycan türkü göstərir ki hara gedir məsələ hara gedəcək bugün Qarabağdır Sabah Təbrizdir, Ərdəbildir, Miyanadır, Zəngandır. Bu millət çıxıb haray-haray Türkəm deyir. Qulağın kardır mı? Eşitmirsən mi? Bu millət bağımsızlıq deyir, istiqlal deyir. Əl çəkid. Və sən demək ki, paramparça olacaqsan. İran adlanan yerin paramparça olması da bu İraqdir, Əfqanistandır. Başqa yerlər kimin dəyir bura? Suriya kimin dəyir bura? Burada böyük bir güc. Azərbaycan türkünün 40 milyonu Azərbaycan türkü meydandadır. Və bunun gənciliki, bunun demək ki, öndə gedən bütün siniflər, fəhləsi, kətsisi, öyrəncisi, tələbəsi, həkimi, vəkil, advokati, vəkili, doktori, hamısı.
Ve burada mesele budur ki, bu millet açık aydın bugün Tebriz'de, canım Azerbaycan'ın Tebriz'inde duran büyünleri, Gəncəni müdafiə eləyir. Yani Gəncə ilə Ərdəbil arasında bir fərq görmür. Gəncəni öz toprağı görür. Bu Gəncə büyük Azerbaycan'ın, bütün Azerbaycan'ın toprağıdır. Ve bunu da mallacığazlar da, Fars şamanistler de yaxşı bilirler. Bizim Gəncə, bizim Qarabağda qalibiyyətimiz ki, qalib gələcəyik. Ordumuz qalib gələcək. Ve bunu dünya da deyir ki, bəli, büyük bir güc doğub. Bu ölkədə böyük bir güc doğub, bu 90'lardan doğubdur. Bu bizim bütün ölkümüzə gedən bir yoldur. Ve bu ana vətən savaşından, bu böyük milli savaşdan bizim milletimiz alnı açıq çıxır ve keçdi o günler ələ salırdız. O lüllər filan oldu, o taxtalar kürək oldu, ələ salırdız ki, 4 dənə erməni ilə bazarmırsınız. Bazarır indi Türk görürsən ve bu da Türk'ün bütövlücü bu meseleye yakınlaşır. Ona göre de bu günleri demek ki Xudafərin kenarında ve Cebrail'in o yüzünde hele boy bizim ordumuz Zəngilan'a girsin, gör Şuşa'ya girenden olacak. Sağ olsun Cənab Prezidenti. Şuşa alınmamış deyip bu iş dayanmayacak. Ay bu ne ateşkəsdir, nədir? Kimseler çıkır, bazı parazit sözler deyirlər. Bilmirlər orada da ne keçir, durum nədir? Çox hesabının Azərbaycan dövləti və ordusu bu savaşı yürüdür. Və burada millətlə dövlət ordusu ilə bir yerdə bunun güneylisi, kuzeylisi yəni Cənab Rıza bəy. Bu bütün Azərbaycan da meydandadır. Eşitməyənlər yerə qulaqlarından pambığı çıxardıb eşidələr. Tehran rejimi bunu bilməlidir. Və bu günləri o Tehran rejiminin sıralarında olan malla olsun mi, ne bileyim ki paslar olsun mi, besici olsun mi, ittilatı olsun mi, her ne olur olsun ayılın, özle gelin. Sabahları bu milletin içinde hiç olmasa öz evladınıza, uşağınıza, hanımıza rəhminiz gelsin. Tüpürcəyə rast gelmiyor. Yadınıza düşmür ki İran adlanan yerde o inqilabda sonra ne oldu pasibanlar, erteşiler, savaşçılar, sürüdüler ve ne güne kaldı? Bugün benim insanıma el kaldırırsınız. Yarın bunun cevabı ağır olacak. Ne təkim ki bu günleri Ermeniler sandeşi aktarırlar. Arvadı ilə getirirdi, demek ki Şuşada halay çekirdi, şarap kaldırırdı, Azerbaycan toprağında meydan okuyurdu. Gel al, gel al day almışıq. İndi alır bahara kaçırsan. Niye kaçırsan yalvarırsan Putin'e? Niye kaçırsan Fransa'ya? Ve bu ordunun da karşısını kimse alabilmeyecek. Ve bu da nedir Rıza Bey? Bu da açıqdır. Biz Azerbaycan'ın güneyinde öz devletlerimize, Azerbaycan Cumhuriyeti devletine, Türkiye Cumhuriyeti devletine, öz devletlerimize, öz ordularımıza inanırız. Ona göre de Azerbaycan'ın güneyinde ayağa kalan herkes bilir ki, yadınızdadır ki 80 bin nefer ayağa durdular Kurt Deresi'nde Tebriz kenarında Türkiye bayrağı açtılar. Canım kurban Türkiye dediler. Belə oldu ki Türkiye medyası ve Türkiye devleti ve rehberliği hamısı təəccübləndi ki Azerbaycan'ın güneyinde bir belə insan birdenbire Türkiye təklənmişdi, ayağa kalktı. Bir Azerbaycan dəstəklədi, bir de Azerbaycan'ın güneyi. Ve bu günleri Türkiye medyasında Azerbaycan deyilir, Güney Azerbaycan deyilir, Təbriz deyilir. Her yanda debatlarda Azerbaycan Cumhuriyeti'nde de insanlarımız da Rus da, Fars da, dinçisi de, şovinisti de, teröristi de çalıştılar ki yaddan çıkarttırsınlar Azerbaycan güneyini. Buna nail olmadılar. Terörist impoze ettiler. Ona hemen Rusçuluğu güçlendirdiler. Mallacığazları getirdiler. Apardılar qumda, ne bileyim hansı hovuzelerde örgü edip getirdiler. Hamısı pıça çıktı. Ne kadar ekmiştiniz, ne kadar tohumuştunuz, hamısı getdi boşa. Getmez. Bu Türk'ün ruhu diye oyanıbdır. Bu büyük bir milletin demek ki oyanışıdır. Bu tarihte böyle olubdır. Türkçeler bu bunun ilğarıdır. Örgəşməlidirlər, bilməlidirlər. Bu milleti day anlatmaq olmaz. Ne məzhəb, ne din, ne tac, ne cıqqa, ne əmmamə. Bu milleti anlata bilməzsən, 100 ildir ne yaptınız, axırı geldi bura çatdı. Ve bu günleri siz her batun şey, her dubinka şey, benim insanımın başına indirirsiniz. Bilirsiniz ki yarın o bir tane dubinka ile binlerce Azerbaycan Türk'ü oynayacak. Neyse ki böyle oldu.
İller boyunca siz zindanları doldurursunuz. Cedirler başka yerde. Bir tane hansı İran adlanan yerde, hansı bölgede kimse sıkır aşına göre, işine göre, ekmeğine göre bir eylemde bulunur. Bunlar gelirler Tebriz'de cemaatimizi tuturlar. Erdemir'de tökülüp vururlar, doldururlar itilatın ve zidd itilatın ne bileyim Esfahan zindanlarına. Ay balam Şirman'da ayağa durup sen niye gelip bu Tebrizlini, Erdemirlini, Miyanalı, Zencanlını vurursan? Ona göre ki bunlar korkurlar ve bilirler bu günleri ne şahsısı, ne halk mücahidisi, ne komünisti, ne filan o İranlılar, ne tamamiyeti erzicisi, hiç kes burada bir güç hesap olunmur. Bunlar bilirler ki esas güç Azerbaycan'dı, Azerbaycan Türk'üydü. Bunu İran adlanan yerde başka milletler de gözleyirler. Dünya da gözleyirler. Hansı bebek katili İmralı'dan çıkar deyir ki, yok hansı PKK ne bileyim ki demokrasi garantisidir. Balavradı bu sözler. Senin buna gücün yok. Ona Ejder Bey ne? Göre de Türk gücü. Ejder Bey internette sıkıntı var, sorun var elə bil. Ejder Bey xəttdən düşdülər. Neyse. Çalışacaq ki Ejder Bey bağlanıq. Ejder Bey, siz mən fikirəm bir də problem. Siz məni eşitmirsiniz güya. Mən eşitirəm sizi. Bağlısınız, indi eşitirəm. Mən tamam. Üzr istəyirəm. Bizim internet probleminə görə mən telefonla qatılıram. Xəttlər çox çətindir. Ona görə də ki, səhz rejimdən. Buyurun Rıza Bey, buyurun. Yoxsa, çox sağ. Ejder Bey, zaten birazcık zaman sıxıntımız vardı. Bilirəm, sizin deyəcəkləriniz çoxdur. Mən xahiş edirəm ki, bu son zamanda, 3-4 dəqiqə zamanımız vardı. Bu məsələri yekunlaşdıraq. Bildiyiniz üzrə, bu İrandan gələn silah məsələsi, ha belə prezident də danışdı və çalışdı, məncə çalışdı ki, İrana bir mesaj versin ki, İrandan heç bir şey silah falan Ermənistana gəlmir. Özəlliklə bugün, bazar günü İranın sanskiyaları bitir və bundan sonra hər hansı bir şübhə və qorxu var ki, bu bitdikdən sonra həm Rusiya və həm İran İranın üzərinə Ermənistana güclü şəkildə silah axtarışı etsinlər. Siz necə düşünürsünüz bu məsələ haqqında? Rıza Bey, Cənab Prezident İlham Əliyev'den bir jurnalist hanım Fransa'dan 2-3 yumundan qabaqdan soruşdu. Soruşdu ki, bu İHA'lar, bu demək ki, uçaqsız ve sürücüsü uçaqlar, bu deyək da o dildə, bağışlı onu üzr istəyən pəhbadlar, nə qədər sizi bundan varızdı? Dedi, kifayət qədər var. Və bu gündə dünya gördü ki, Azərbaycan modern bir ordu ilə, modern texnika ilə. Bu demək ki, çürümüş, Rus imperiyasından qalmış, Sovet İttifaqından qalmış silahlarla elə eynisini də İran adlanan yerə verib və bu gəlişmiş dünyanın və özəlliklə Türkiyədə üretilmiş silahın savaşıdır və millətin savaşıdır. Putin'in o dişləri çəkilib. Cəsarət eləmir bundan artıq. Bu Putin deyir. Bilir ki, Rusiyanın isə qatışacaq. Özü bilir. Və nə ola bilər? İran adlanan yerdə də malla cığazlar nədən qorxur, bunu bilirlər. Azərbaycanın da qələbəsi nə qədər silah verəcəksiniz? Yollayarsınız 100 dənə tank, erməni onu qoyub qaçacaq. Neçə ayda zaman aparacaq. Sonrasında baxın görün, Azərbaycan ordusu nüxtələri vırır. Dünənləri, uçaqları da, S-300-ü də, ondan sonra bütün hər də çıxardılar ortaya o xəndəklər ki qazıblar, o tünellər ki qazıblar, o minalar ki əkiblər. Azərbaycan ordusu nə çətinliklə də olmuş olsa dünya da bunu görür və irəliləyir. Rusiya da bundan artıq deyinəcək. Rusiyanın 2 ay bundan öncə Azərbaycanda at oynadırdı və bu günləri deyir ki, ha, gələk orada biz demək ki, ara buluculuq edək, yəni ordumuzu gətirək. Yox, Azərbaycan sizi buradan 200 ildən sonra çıxardı. Sülh, məramlı qoşun gətirəcəksən, Abxaziya kimi filan yer kimi. Buna Azərbaycan izin verməyəcək. Nailiyyət qələbə bu millətindir. Nailiyyət qələbə bu ordunundur. Bunun başında duran demək ki, rəhbərlik edən ordunun başında duran Sayın Prezident İlham Əliyev də deyib dayanıbdır. Millət deyib dayanıbdı. Bütün bunun demək ki, daxildə olan opozisyonu, pozisyonu hamısı dayanıb və Güney də dayanıb. Hər gün keçir, onlar silah versinlər, dəmir-dümür gətirsinlər, bu millətimizi oyadırlar. Azərbaycanın Güneyində də, dünyada da, bəli, 4-5 dənə yığarlar 1000 nəfər, ermənini aparıb Amerikada hansı yol kənarında yığa bilərlər. Amma
Ne kadarsın? Size nedir? Zaman geçtiği zaman küllü Türk dünyası, küllü Türkiye, karıştı olan bütün Türkler harekete geçirdi. Bu milletimizi oyadı. Bu da tankına, topuna, ne bileyim filan. Ve Rıza Bey, sözümün sonu. Bu teknika ki Azerbaycan'da vardı. Bu irade ki vardı. Bu ordu ki vardı. Bu Gəncədə ki o əziz balasını alıp kefenli kucağına. Deyir ki savaş, Cənab Prezident savaş idamə tapmalıdır. Devam etməlidir bu savaş. Uşağım şehit olup olsun. Evim xaraba kaldı olsun. Mən de Azerbaycan'da görürüm cemaati. Deyirler her ne olur olsun ancak savaş devam etsin. Toprağımızı qaytaraq ve bu toprağın da qaytarılması Rıza Bey. Düzdür, savaşta insan ölür. Düzdür, bomba, eve bomba düşer. Ama bu savaştan alınıya çıkmak esas meseledir. Bu misiya bu günleri Kuzey Azerbaycan'ın üstüne ve Güney'in üstüne düşüp milletimiz de bundan, ordumuz da bundan şerefli çıkacak. Hamımıza mübarek olsun indi de. Çok çok teşekkür ederim. Hürmetli Acder Bey Tağızade, GDTP Başkanı bizimle beraber idi. Verdiğiniz demeçler ve verdiğiniz sözler bizim için çok önemli. Çok sağ olun Acder Bey. Programa katıldığınız için. Değerli izleyiciler, canlı yayınlarımız devam edecek. Ekranlardan ayrılmayın. Haberden sonra yine de bir bağlantıyla sizden beraber olacağız.